Bugün üçte formatda olan bu versiyada olan nə ki filmlər 함çinin bizim tarixi abidələrimiz, tutaq ki muzeylərimiz fəaliyyət göstərirlər. Onlardan biri Şirvanşahlar muzeyidir. Bax bu gün müasir texnologiyadan biz danışırıqsa, yeni variantlardan, müasir e, bax yanaşmalardan danışırıqsa mütləq e, dünya iqtisaiyyatına, beynəlxalq iqtisaiyyata Azərbaycanın tarixi abidələrini, mədəniyyətini baxılıb bu formatda da çatdırmaq yerinə düşə bilər. Çox maraqlı bir üsulla hazırlayıblar. E, özü də təsadüf deyil məs Nizami ilində bu baş tutacaq. Şirvanşahlar dövləti Nizami 12-ci əsrdə Nizami ilə Şirvanşahlar dövləti ə var olduğu bir mühitdə yaşayıb hətta Leyli və Məcnunu Şirvanşah hökmütarı Axistanın sifarişi ilə yazıb. İndi bax o həmin Şirvanşahla sarayını indi biz də virtual səyahət eləyəcəyik. Fərqli elə bilək ki, belə bir biraz daha müasir və mistik görsənən versiyada, üçdə versiyada baxaq. Pandemiyanın bir çox məhdudiyyətlərinə baxmayaraq tarixə səyahət etmək, muzey və ekspozisiyaları olduğumuz məkandan izləmək şansımız var. Şirvanşahlar sarayına da artıq virtual səyahət etmək mümkündür. Belə ki, kompleksin 360 dərəcəli 3D modeli təqdim olunub. Bununla insanlar İçərişəhərdəki muzey və ekspozisiyaları ziyarət edə biləcəklər. Layihənin Nizami Elində təqdim olunması da təsadüfü deyil. Və burada da bir maraqlı əlaqə var. Şirvanşahlar dövləti və nizami arasında 12-ci əsrlərdə yaşamış və adı Azərbaycan tarixində qırmızı hərflərlə yazılan Şirvanşahlar sülaləsinin 21-ci hökmədarı, oksitan 1-ci Şirvanşah, o Şirvanşah idi ki, Kim Darhin Nizamiyə Onun bütün dünyada məşhur olan həmsə beşliyinə daxil olmuş Leyli və Məcnun poemasını sifariş etmişdi. Modellərin hazırlanması zamanı Almaniyanın məşhur şirkəti də dəstək verib. Layihənin startapçısı Səbinə Zülalova deyir ki, digər abidə komplekslərindən fərqli olaraq Şirvanşahlar sarayının 3D modelinin hazırlanmasına daha çox vaxt sərf edilib dəbəbələr məscidi, sonra da qız qalası. İndi də Şirvanşahlar sarayının skan edilməsi prosesində ə, iştirak etdim və işlədim və bu layihələr əsas Şirvanşahlar sarayı ə, asan değildi, çox çətin bir iş idi çünki ərazi çox böyükdü, vaxt baxımından da bir 10 gün vaxt ancaq çəkiliş apardı və sonradan da ə, proqramistlər bu ə, rəqəmsal formatı ə, linklərə və obyekt işləri, proqram işlərində ə, üzərində işləyiblər. Burada təkcə televizor, telefon və ya kompüter vasitəsi ilə deyil, burada virtual reallıq eynəkləri vasitəsi ilə baxmaqla insan özün həmin qərazdə hiss edir. Yəni biz onu qoyduq da əyləncəninə. Elə bilik ki biz Qız Qırvan şahlarının və ya Qız Qalasının içərisində gəzdik. İkinci məsələ biz burada 3D skan eləyərkən 3D formatında fayllar yaratdıq və bu fayllar gələcəkdə istənilən aldıq dərpa eləmək işləri üçün və yaxud da ki bunun arxivləşdirilməsi çox vacib fayllardan biridir. Şirvanşahlar sarayının 52 otağı kiçik detallarını adək virtual turda təqdim edilib. Şagird və tələbələr Azərbaycanın tarix, memarlıq və incisənətinin öyrənilməsində bu layihədən istifadə edə biləcəklər. Asiman Aslanova, Əmin Əhmədzadə, Gönçə Gülkamalqızı, Telesəhər